Şirvan şəhərinin qəsəbəsində yaşayıram. Mənim bircə dənə oğlum var. Bunun oğlu ikinci oğlu, Qarabağ əllidir. Mənim imkanım yoxdur. Mənim babam zəlildir. Heç yerdə gedib işləyib özünə bir dənə çörək ala bilmir. Nə də imkanım yoxdur bir yerə aparmağa. Sizdən xahiş edirəm, Mehriban xanım, bir ana kimi, bir bala kimi, bir qüriyyətli vətənin balalarına, qocalarına, ona xəstələrinə köməklik eləyən kimi mənim balamın dərdinə çara tapılsın, mənim balam sağalsın, özü özünü çörəyin geçsin, qazansın. İki dənə oğul balası var, biri aprel döyüşü, Qarabağ əllidir. Mən verdi gün pensiyanı, dövlətimiz mənə verdiyi pensiyanı, mən alıb onlara yedizdirəm. And olsun Allah, onlara yedizdirəm. Bilmirəm, balalarına vereyim, özünə gedeyim. İmkanım yoxdur mən bunlara həkim aparmağa. Mən onu hara aparmağa imkanım yoxdur. Hamısı pırlandı, xəstəxanalar özəldir. 40 yaşı var, yıxılıb böyürüstə. Bir ildir mən bunu bir dənə yerə aparıb çatdıra bilmirəm. İmkanım yoxdur. Sizdən bir xahiş edirəm, Mehriban xanım, xahiş edirəm bir ana kimi, məni nəzərə alasınız, mənim balamı köməklik eləyəsiniz, mənim balam bu dərddən qutarar, bu xəstəlikdən qutarar. Dizi oynağıdır, qalıb görürsünüz də. Bala, o qədər ağlayıram, bala, ağlayıram, əlimə heç nə gəlmir, heç nə gəlmir əlimə. Var amma qəsəbəsində sakiniyəm, dəfələrlə icra hakimiyyətində olmuşam, köməkli eləyirlər mənə, ancaq ona baxmayaraq, Mərdan müəllimi mən heç vaxt tuta bilmirəm, görə bilmirəm, mənim balam şikəsi olub, mənə ən çox qiymət verən, ən çox qiymət verən Şirvan şəhərində ancaq Fərhad doktordur, Fərhad doktorun mavinləridir, belə deyək. Dərmanın, ondan sonra skorusun, hər şeyini eləyən doktordur, Fərhad doktordur. Ancaq ona baxmayaraq, dəfələrlə travmatologiya şəhərdə institutda olmuşam, aparmışam. 6000 manatdır bir dənə bunun əməliyyatı. İmkanım yoxdur, gelmişəm icra hakimiyyətinə, demişəm, ərzini yox, şifahi. İclas vaxtı, həftənin ikinci günü. Demişəm, onunla Mərdan müəllim burada yox idi. Abiyev Samud qəbul edib mənə. Tapşırıb doktora. Orada mən demişəm, doktora tapşırmağından elə doktor mənə hər yerə yollayır. Hər yerə aparır. Mən sizin yanınıza gəlmişəm, mənim balam şikastdır. Demə oğlum, onun uşağı da Qarabağ əllidir. Bunu başımız da bilir. Pensiya da alır. Hər bir dərmanın da devlət verir. Ona baxmayaraq, elə balinistadadır, heç nə. İmkanım yoxdur elətdirməyə. Özəldə 6000 manatdır, travmatologiyada, Bakıda Üniversitetdə 2000 manat istədilər, yoxum. Gedib özlərinə demişəm, abi Samitə demişəm, ondan sonrasına müəllimə Elmira xanım da işidirdi. Onda Mərdan müəllim yox idi burada, o çıska deyildi. Dedi, gəlsin, baxarım. O gəlsin, gedirəm də bıraxmayırlar. Heç vaxtı mən Mərdan müəllimi görmürəm. Görə də bilməyəcəm. Mənim sözüm budur. Mən prezidentimizə yalvarıram, səs vermişəm. Bir dənə oğlum var, bir dənə gözümün qarası var. Mən bir əməliyyat eləsinlər, versinlər. Mən bu sözdən xahiş edirəm.